Biz azadıq. Biz müstəqilik. Biz sərbəstik. Biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibiyik. İndi dünyada müstəqil Azərbaycan devləti var. Onun milli devlet bayrağı var. Milli himni var. Milli gerbi var. Azərbaycan dünya birliğinde özüne layık yer tutuptur. Emin olabilirsiniz ki Azərbaycan bir müstəqil devlet için öz ayaklar üzerinde möhkəm durur. Ve ben bugün beyan edirəm ki Azərbaycanın müstəqilliyi əbədidir, dönməzdir, daimidir. Biz hamımız çalışmalıyıq ki bundan sonra da ölkəmizi gücləndirək. Bugün de Azərbaycan güclü dövlətdir. Daha güclü dövlət qurmalıyıq. Yolumuz müstəqillik yoludur. Bu yoldan heç bir kənar qüvvə bizi döndərə bilməz. Bu yol Azərbaycan xalqının şuurlu seçimidir. Biz müstəqil ölkəyik. Güclü ölkəyik. Tutduğumuz yolla gedirik. Və əminəm ki Azərbaycanı xoşbaxt gələcəyinə gətirəcəyik. Eşq olsun Azərbaycan xalqına. Yaşasın Azərbaycan.